Salam dostlar, hər vaxtınız xeyir. Mən Ruslan Cəllov, MOS Excel ekspert üzrə təlimçiyəm və bu videoda sizlərə Workbook Calculation Options barədə məlumat verəcəm. Ümumiyyətlə, Workbook Calculation Options nə deməkdir? Excel-də olan formulların hər dəfə recalculate olunması üçün, yəni yenidən hesablanması üçün manual və yaxud da ki, avtomatik olaraq təyin edə biləcəyimiz bir şeydir. Bu harda yerləşir? File bölməsinə gəlirik. Buradan Options-a daxil oluruq. Açılan pəncərədə isə formulas bölməsinə daxil olur. Burada ilk qarşımıza çıxan hissə Workbook Calculation bölməsidir və burada biz avtomatik və yaxud da ki, manual olmasını təyin edə bilərik. Bəs bunların fərqləri nədən ibarətdir? Birinci seçim bizdə by default avtomatik seçimi olur. Bu, hard özünü göstərir. Bizdə belə bir cədvəlimiz var. Shop 1, Shop 2, Shop 3 adında, yəni mağazalardır və bunların 3 ay üzrə satışlarıdır. Biz sadə bir hesablama vermək istəyirik, yəni sum vermək istəyirik. Bərabər yazırıq sum və bu 3 dənə datanı toplayırıq. Enter və bu formalı aşağı sürüşdürsək, hər bir sətir üçün ayrı-ayrı hesablama aparıb nəticəni bizə göstərəcəyini görürük. İndi isə mən bu formalları silirəm və ayarları dəyişəcəm manual olaraq. File bölməsinə gəlirik. Options, Formulas. Burada Manual seçimini edirik. Manual seçimini edib OK eləsək və yenidən formula daxil eləsək bərabər sum və aralıqlar daxil elədik və bu zaman formula aşağı sürüşdürdüyümüz təqdirdə eyni nəticələrin alındığını görürük. Bu nə deməkdir? Yuxarıda yazdığımız forma bir nəticə aldı və aşağı sürüşdürdüyümüz təqdirdə yenidən hesablama verməlidir, recalculation olmadı və biz bunu yenidən hesablamasına nail olmaq üçün recalculation eləməliyik, yəni yenidən özümüz manual olaraq yenidən hesablamanı həyata keçirməliyik. Formuları recalculate eləmək üçün bizim üsulumuz formulas bölməsindədir. Formulas tabına gəlsək, ən sağ hissədə 2 dənə seçim var. Calculate Now və Calculate Sheet. Bunların fərqi nədir? Calculate Now seçimi Excel workbookunda olan bütün worksheetlər üzrə calculation aparır, yəni recalculate gedir və bütün worksheetlərdə yenidən hesablama həyata keçir. Amma calculate sheet deyəndə isə aktiv üzərində dayandığımız yalnız worksheetdə hesablama həyata keçirilir və digər worksheetlərdə heç bir hesablama həyata keçirilmir. Yəni yenidən hesablama həyata keçirilmir. İndi isə gəlin digər seçimlərə baxaq. Yenidən file bölməsinə gəlirik. Options, formulas. Burada manual seçiminin aşağısında əlavə bir seçim də var. Recalculate workbook before saving. Bu nə deməkdir? Biz görürük ki, formulanı yazmışıq, amma recalculation getməyib, manualdır. Amma bizdə bu seçim olduğuna görə, biz hər dəfə workbooku save elədiksə, bu recalculation həyata keçəcəkdir. Bunu gəlin nümunə üzərində baxaq. Formulamızı yazmışıq, manualdır və heç recalculation həyata keçməyib. Əgər biz Ctrl S qısa yolu ilə save eləmək istəsək workbooku, avtomatik olaraq recalculation gedəcək. Bu nədən qaynaqlandı? Biz yenidən həmin pəncərəni açsaq, aşağı hissədəki bu seçimdən əlaqəli olaraq biz hər dəfə workbooku save elədiksə recalculation həyata keçəcəkdir. Yox, əgər burada çək işarəsi olmasaydı, gəlin yenidən yoxlayaq. Mən formulanı aşağı sürüşdürəm yenidən. İstədilən qədər save eləsəm belə recalculation həyata keçməyəcəkdir. İndi isə gəlin üçüncü seçimə baxaq. Üçüncü seçimdə xırda bir nüans var ki, istifadəçiləri çaşdıra bilər. Yenidən formulas menüsünü açırıq. İkinci seçim Automatic Accept for Data Table seçimidir. Bu nə deməkdir? Hər yerdə recalculation gedəcək data table-lardan başqa. Burada nüans nədir? Data table bizim bildiyimiz insert bölməsindən əlavə elədiyimiz table-lar deyil. Yəni burada, məsələn, əgər biz olduğumuz cədvəli table-a çevirmək istəyiriksə, biz bilirik ki, listlər ayrı bir bölmədir, amma table-lar ayrı bir bölmədir. Table-ların adi listlərdən çox üstünlükləri vardır və cədvəli table-a çevirmək üçün burada insert bölməsindən gəlib table seçimini eləmək lazımdır ki, cədvəlimiz table-a çevirsin. Lakin burada söhbət bizim insert-dəki table-dan getmir, data bölməsində Volume Analysis bölməsində yerləşən data table-lardan gedir. Bu barədə digər videolarda danışacağıq. Sadəcə, indilik bu barədə məlumatınız olsun ki, həmin hissədə verilən data table sözü bizə daha tanış olan insert bölməsindəki table deyil, Volume Analysis bölməsində yerləşən data table-dır. Və bu o deməkdir ki, biz əgər həmin ikinci seçimi elədiyimiz təqdirdə adi yaratdığımız cədvəllər, yəni insert bölməsində yaratdığımız cədvəllərdə də formullar avtomatik olaraq recalculation olacaq, yenilənəcək. Sadəcə, Workbook Analysis bölməsində yerləşən data table-lardan başqa. İzlədiyiniz üçün çox sağ olun, növbəti videolarda görüşənədək.